Bunu da senin için oradan getirmişim. Sağ ol, başına dönüm. Yaxşı ol dilə. Rasim təsbihi sındırmışdı. Mən səni iniş il gözləyirdim. Sonra Şirastan xəbər gətirdi ki, nəsə orada da əlin dinç durmuyub ha. Ona görə yanıma gəlmirdin, hə? Yox, hay bala. Ata üçün evladını orada görməkdən pis nə ola bilər ki? Yenə sağ olsun Şirastan. Qoyma da əziyyət çəkən. Bütün əziyyətimizi çəkdi. Getdi, gəldi. Ay əsgər, yaxşı da. Əvvallah bu sözlərindən mənə xəcalət verirsən. Olanı deyirəm. Ay kişi, hər nə olubsa belə halal xoş olsun. Orada yavəri o qədər də anlamışam ki, yəqin indi ağlı başına gəlib. düz deyir. Hə, qağa, bayaq gələndə dörd yolda sarı qulaqları gördüm. BMP-lər, BTR-lər, boz qruplar, bu nə məsələdir? Əşi, heç nə. Güya aranı sakitləşdirməyə gəliblər. Əslini qalanda aranı qatan özləridirlər. Dığa nə köpəy oğludur ki, bizim qabağımızda at oynatsın. Elədir. Həmişə dalaşanda uşaqların qorxağı qaçıb, evdən atasını gətirir. Bax, bunlar da onlandır. Sənin qoyub getdiyin kənd deyil, qardaş. Burada vəziyyət tamam dəyişib. Ermənilər hər gün çartazdan atırlar. Biz bunların göz dağıyığı, ruslar da bir tərəfdən. Bilirsən də, Martunu ilə yuxarı kəndləri birləşdirən yol bizim kənddən keçir. Onu bilirəm, elə ona görə də bu ruslara güvənmək olmaz. Gördük ki, bu dığalar çox qudururlar. Uşaqları yığıb müdafiəni qurarıq da. Ay, sağ ol. Əsl mənim oğlumdur. Yavər, biz hazırıq. Əsgər dayı, amma bir əngəl var. Nə əngəl? Uşaqların heç birində silah yoxdur. 3-4 nəfərdə bir tüfəng var, o da quş vurmaq üçündür. Ay, pənah, bəsdir də. Erməni kimdir ki, nə deyiləsin? Qaldı sarı qulaqlara, onlar 41-45-dən müharibəni bizim hesabımıza uduflar. Bizim nöqtün hesabına. Əsgər dayı, düzdür. Sən də başına dönüm. Gəldiyin bir saatdir, qanını niyə qaraldırsan? Cızıqlarından çıxarlar, cavablarını da alarlar. Elədir. Nə tər dedim Şirastan? Düz dedin, yaxşı dedin. Onda deyirəm, bir gün sabah qarlayacaq. Gedək o qoyun quzu məsələsini həll edək. Qalxaq. Qağa. Qar demişsin. O məsələ var idi. Hansı məsələ? Deyirdin, qalan işə qar yağar. Elə 10 ilə yaxındır yağır. Yavər, gəl qalxaq Yaloviya, dükanın qabağına. Bir uşaqlarla da görüş. Həm də yolda biraz dərd təkək. Nə deyirsən? Gəl.